Hər vaxtınız xeyir. Bugün 9-cu sinif güvən kitabına sınaq 11 nizahını verirəm. Başlayaq birinci sualdan. Deyir ki, a kvadratı çıx 1. Yəni, bu misalın davamı necə olacaq? Birinci biz bu açarıq. Yazarıq a çıx 1, a plus 1 müxtəsərləmə tuturudur. Vurulsun 1 çıx a. Burada uşaqlar bununla bu ixtisar gedir. Amma burada a çıx 1 ilə 1 çıx a-nı ixtisar edəndə mənfi 1 qalır. Fərqi yoxdur, ya burada, ya burada. İndi mən yuxarıda yazdım. Ona görə ki, a yuxarıda da qalacaq, mənfi a. Bu da bizim cavabımız olacaq. Cavab olacaq D variantı. Keçirik ikinci sualı. Deyir ki, A nöqtəsindən, bu bizim çevrəmizdir. Uşaqlar, bura 15-dir, bura 1-dir. Bizdən soruşur nəyi A-din x-i. Bizim düsturumuz var. X-in kvadraты bərabərdir 1 vur 1 üstə gəlsin 15. Bu deyəcək x-in kvadraты bərabərdir 1 vur 16, x də bərabərdir 4-ə. Cavab olacaq C variantı. Üçüncü sual. 24 böl kök altında 6. İrrasional nazd edəndə əlbəttə ki, özünə vurmalıyıq burada. Bu deyəcək 24 kök altında 6 böl 6. Çünki kök altında 6-nı kök altıya vuranda 6 edir. Bununla bu gedir 4. Cavab olacaq 4 kök altında 6. Yəni cavab C variantı. Deyir 5-dəki kəsrinin surət və məxrəcinə hansı ədədi əlavə etmək bilmirəm. X yazıram. Lazımdır ki, kəsrin qiyməti 4-ə bərabər olsun. Bir təni aldıq. Buna məxrəci bir də çarpaz vursaq, 2 plus x bərabərdir 20 plus 4x. X çıxılsın 4x bərabərdir 20 çıx 2. Mənfi 3x bərabərdir 18. X də bərabərdir mənfi 6. Bu da cavab eləyəcək Y variantı. 5-ci sual. Deyir ki, bizə bir düzbucaqlı verib uşaqlar. Aha. Deyir ki, bu x-in kvadratı çıx 12-dir. Bu x-dir, bu da x plus 3-dür. Bizdən perimetr soruşur. Buradan əlbəttə ki, görsənir ki, x kvadratı çıx 12 ilə, yəni bu tərəf nə olmalıdır? Bərabər olmalıdır. X-in kvadratı çıx x çıx 12 bərabərdir 0. Diskriminant 49. X1, 2 bərabərdir 1 müsbət mənfi 7 böl 2. Bu da 4 ilə mənfi 3 etdi. Əlbəttə ki, cavabımız mənfi 3 ola bilməz. Çünki düzbucağının eni və yaxud uzunluğu mənfi ola bilməz. Burada cavab olacaq 4. Bu da olacaq 7. Deməli, eni 4, uzunluğu isə 7 imiş. Perimetrini soruşur. 2 vur 4 üstə gəlsin 7. Cavab edəcək 22 D variantı. 6-cı sual. Düzün 6 bucaqlının kiçik diaqonalının düsturu A kökü altında 3-dür. Bizə də verib ki, 12 kökü altında 3-dür. Onda belə çıxır ki, A nəyə bərabər imiş? 12. Bizdən böyük diaqonal soruşur. Böyük diaqonalda 2A-ya bərabərdir. 2 vur 12. Bu da cavab elədi 24. Yəni cavab C variantı. Təkrar edelim. Kiçik diaqonal A kökü da 3-dür. Böyük diaqonal 2A-dır. 7-ci sual. Yəni, düsturu bilsəz, rahat. 2x çıxılsın, y bərabərdir. Alacaqlar. Burada x-in altındadır. Əlbəttə ki, mən görürəm ki, burada nə etməliyəm? Yuxarını mənfi 2-yə vursam daha yaxşı olar. Olacaq mənfi, çünki alt-alt toplayanda islah getməlidir. Yəni, bu müsbət 2-dirsə, bu mənfi 2 olmalıdır yuxarıda. X-in yanında. Olacaq mənfi 2x plus 4y bərabərdir 24. 2x çıx y bərabərdir 6. 6-da toplasam, olacaq bununla bu islah getdi. Olacaq 3y bərabərdir 30. Y də bərabərdir nəyə? 10-a. Sonra x-i tapmaq üçün hər hansı birində yerinə qoyuram. Məsələn, burada yerinə qoyuram. 2x çıx 10 bərabərdir 6. X də bərabərdir 8-ə. Bizə deyir ki, x çıxılsın, y-i tap. 8 çıxılsın 10. Cavab neçədir uşaqlar? Mənfi 2B variantı. 8-ci sual. Oturacağı 12 cm bərabər yanlı 3 bucaq verilib bizə. Oturacağı 12 cm-dirsə, mən belə bir şey deyir, oturacağı 12 cm-dir. Və onun qarşıdakı bucağı, uşaqlar, oturacağın qarşıdakı bucaq bu təpə bucağıdır. Yəni, bizə bu deyil. 120-dir. Bərabər yanlıdırsa, biz bilirik ki, bərabər yanlış bucağa çəkilən median həm tənbölən, həm də hündürlükdür.
60 dərəcədirsə, burada 30 dərəcədir. 30 dərəcə bucaq qarşı duran katet hipotenuzun yarısına, 60 dərəcə bucaq qarşı duran katet o biri katetin kök altında 3 misinə bərabərdir. Yəni, bura x-dirsə, bura 2x-dir, bu da x kök altında 3-dür qaydaya görə. Onda x də bərabərdir 6 bölü kök altında 3. İrasanlıqdan azad etsəm, olacaq 2 kök altında 3. Cavab oldu 8-ci sualda 2 kök altında 3. Yox, biz indi x tapmışıq. Bizdən sahə soruşur, üzr istəyirəm. İndi sahəyə görə, uşaqlar, indi bizim hündürlüyümüz oldu 2 kök altında 3. Oturacağımız oldu 12. Sahə düsturu necə idi? AH böl 2, yəni 12 vur 2 kök altında 3 böl 2. Bu da cavab elədi 12 kök altında 3. Cavab B variantı. İndi 9-cu sualı izah edirəm. Deməli, deyir ki, x-in kvadrat çıxılsın 9, modul x çıx 3, plus 3, 0. Birinci biz x çıxılsın 3-ü fərz edək ki, müsbətdir. Müsbət olsa, onda olacaq cavab burada 3-dən müsbət sonsuzluğa. Yəni, biz bu aralığı götürməliyik. İndi həll edirəm. Yazıram x-in kvadrat çıxılsın 9, müsbət olsaq özü çıxacaq. Düzdürmü? Oldu mu x çıx 3, x plus 3. Deməli, uşaqlar, interval çəkirəm. Yazıram -3, 0, 3. -3'ü alır, müsbət 3 alır, amma 0'ı almır. Çünki məxrəc 0 ola bilməz. Yerinə qiymətləri qoyuram 4, müsbət, mənfi, müsbət, mənfi. Bizim mənfi aralığı soruşur. Mənfi sonsuzdan -3'ə birləşir 3-dən müsbət sonsuzluğa. Axı bizə bizdə mənfi soruşur. Mənfi soruşursa, mənfi sonsuzdan -3'ə 0-dan 3 arası. Bəli, 0 özdə almır. 3'ü alır amma. Uşaqlar, bizim cavabımız oldu belə. İndi biz bu iki cavabı kəsdirməliyik. Yəni, çəkirəm, yenə -3, 0, 3, düzdürmü? -3'dən 3 alır, 0 almır. Uşaqlar, bizim cavabımız oldu. Mənfi sonsuzdan -3'ə, 0-dan 3'ə və yuxarıda bizim şərtimiz var idi. 3'dən müsbət sonsuzluğa. Düzdürmü? 3'dən müsbət sonsuzluğa. Onda belə çıxır ki, biz burada yalnız nəyə aldıq? Bundan kəsilməsi nə oldu? Yalnız 3 oldu. Düzdür, çünki şərt qoymuşduq axı biz. 3'dən müsbət sonsuzluq olmalıydı. Deməli, birincinin cavabı oldu 3. İndi keçirəm ikinciyə. Deyirəm ki, x-in kvadratı çıxılsın. İndi isə ikinci şərtdə biz x çıxılsın 3'ü mənfi götürəcəyik. Mənfi götürürsək, olacaq mənfi sonsuzdan 3'ə. İndi neyinirik? İndi yazırıq ki, burada 3'ü də alır ha. Burada 3'ü də alır. Qoy çalışmayaq, yuxarıda mən götürmüşəm. Ha, yox, burada 3'ü də alır. Aha. Deməli belə. Burada 3 alır. Aha, götürmüşük cavab. Deməli belə. İndi uşaqlar, əgər mənfi olsa, biz bilirik ki, modulu nə çıxır? Qabağına mənfi salmalıyıq da. Olacaq mənfi. Aha, bizim bax belə hala gələcək. Qabağına mənfi. İndi olacaq mənfi x plus 3 plus 3. Bu da mənə verəcək. Plus 6. İnterval çəkirəm yenə. -3, 3, 6. Mənfi üstündən 3'ü alır. 7 qoyuram yerinə. Mənfi, müsbət, mənfi, müsbət. Uşaqlar, indi bizə mənfi soruşur. Deməli, cavabımız oldu. -3'dən 3'ə birləşir 6'dan müsbət sonsuzluğa. İndi uşaqlar, biz yuxarıda aldığımız cavabla bu kəsdirməliyik. Yəni nəyi? -3, 3, 6. Yazıram -3'dən 3'ə 6'dan müsbət sonsuzluğa. Axı yuxarıda mənfi sonsuzluqdan 3 almışam. Mənfi ədədlər almalıdır. Mənfi sonsuzluqdan 3'ə. Burada da kəsməsi oldu. -3'dən 3'ə. Bayaq demişdim də bunlar alır, amma altını almır. Demək olar, bizim 2 dənə cavabımız oldu. Birincide cavabı 3 tapdıq, ikincide cavabı tapdıq -3'dən 3'ə. Cavabımız nə olacaq? İkisinin birləşməsi olacaq. İkisinin də birləşməsi bizə verir Y variantı. 10-cu sual. Qrupdakı 10 nəfərin yaşlarının ədədi ortası. Bu 10 nəfərin yaşları cəmi
cəmi bölünsün 10 nəfər bərabərdir 16-ya. Onda 10 nəfərin yaşları cəmi nə oldu? 160. Yaşlarının cəmi 50 olan 3 nəfər qrupdan çıxdı. Deməli, bu 160 idi 10 nəfərin cəmi. Yaşların cəmi 50 olan 3 nəfər qrupdan çıxdı. Amma bir nəfər də gəldi. Bilmədi onun yaşı neçədir. Deməli, 3 nəfər 10 nəfər idi. 3 nəfər çıxdı, bir nəfər də gəldi. Deyir, ədəd orada dəyişmədi. Ədəd orada nə idi? 16 idi. Deməli, olub 16. Onda biz bunu həll eləsək, olacaq 110 plus x 8 bərabərdir 16. 110 plus x bərabərdir 128, x də bərabərdir 18. Deməli, yaşı neçəymiş gələnin? 18 imiş. D variantı. 11-ci sual. Ustanın 1 saata gördüyü işi fəhlə 3 saata görür. Deməli, 1 saata usta görür, 3 saata fəhlə görür. İşin neçə faizini usta gördü? Dəqiqə, bizdən başqa şey soruşur. Deməli, 1 saata gördüyü işi fəhlə 3 saata görür. Usta və fəhlə birlikdə bir tədəl hazırladılar. Və işin neçə faizini usta gördü. Deməli, 1 saata usta görür, 3 saata fəhlə. İkisi bir yerdə 1 bölü x. Üstə 4 bərabərdir 1 bölü x. Onda ikisi bir yerdə 4-də 3. 1 saata ikisi bir yerdə 4-də 3 iş görürlər. Elə 1 saata fəhlə işləyir də, düzdür? 1 saata görüb işi qutarır. Fəhlənin 3 saata gördüyü işi. Deməli, 1 saata elə ustanın gördüyü işdir. Vuraram 100'e cavab edəcək 75. B variantı. 12-ci sual. Deyir, bura 30 dərəcədir, bura 110'dur, bura x, bura da y. Deməli, belə bir əyri çəkirəm, uzadıram. Bura 30'dursa, bura nə olacaq? 70. Bura 100'dürsə, bura olacaq 80. Yəni 70'in 30'un cəmiyiz, bura 80. Çünki buzağın daxili bucaqların cəmi 80 olmalıdır. Şöyle bura 80'dirsə, mən bura biraz əyri yoxsa, amma bu düz olmalıdır. Yəni belə olmalıdır. Qoysa şəkli təzələn çəkim. Elə ki, baxın. Bax, belə bir şeydir. Onu uzatmışam. Bura 110 idi. Bura oldu 70. Bura oldu 80. Onda bura 80'dirsə, burada 100'dür. Şöyle, elə bax, bura biraz əyri olacaq da, elə bil. Bura 100'dürsə, çarpaz bucaqlardır. Burada 100'dür. Aydındır. Bizim də buranı soruşur. Burada y verib. Mənə deyir ki, x-dən y-in cəmini tap. Bura 100'dürsə, bura 80'dir. X də bərabərdir y-ilə 80'in cəminə. Çünki üç bucağın bir xarici bucağı özünə qonşu olmayan iki daxil bucağın cəminə bərabərdir. Bu da belə. Düzdürmü? Bizdən x-dən y-in cəmini soruşur. Deməli, x çıx y bərabərdir 80 olarsa, 80, 100, deməli. Deməli, uşaqlar, bizə deyir ki, AF ilə 7 paraleldir. Yəni, bununla bu paraleldir. Əgər bu ikisi paraleldirsə, onda bura 30'dursa, bura da 30'dur. Bura 30 olmalıdır. Onda y 30'dursa, baxın, y 30'dursa, onda x neçədir? X də 110'dur. 30'dan 80 cəmi 110. Deməli, bu 110'dur, bu da 30'dur. Bizdən də cəmin soruşur. 110 plus 30 cavab neçə elədi? 140. Cavab D variantı. Keçdik 13'ə. Deyir, modul x bərabərdir x. Uşaqlar, modul x 2-sə bərabərsə, deməli x müsbətdir. Burada isə gəlin bir dəfə y belə yazaq. Necə həmcə yazmırdıq? Dəfdə belə yazaq. Bu da olacaq, bunun həlli əlbəttə ki, yoxdur. Burada isə olacaq 2y, yəni y 1 bölü 2. Deməli, mənfi sonsuzdan 2'də 1 alır. Y. X-də bu y deyil, uşaqlar. X-də
Sıfırdan müsbət sonsuza qalır. Yəni belə deyək də, x sıfırdan böyükdür. Y 2-də 1-dən kiçikdir. Deməli uşaqlar, əgər mən burada yazsam ki, buraya yazaram işarə dəyişmək üçün, eləmək üçün belə yazıram. Yazsam, onda burada x-dən y-in hasılı nə olacaq? X-dən y-in hasılı nə olacaq? Əlbəttə ki, olacaq mənfi x, y, 0, x, y-də mənfi olacaq. Amma uşaqlar, burada 0-ı almır. Burada 0-ı almır. Ala da bilər. Çünki mənfi sonsuzdan 2-də 1-ədir, ala da bilər. Çünki 0 birincdə x, modul x bərabərdir x-ə 0 bərabərdir 0 ola bilər də. Bu da mənfi sonsuzdan 2-də 1, içində 0 var. Cavab olacaq nə? B variantı. Yəni 0 da alır. Cavab oldu B variantı. 14. Yuxarıdan AB-ni çıxardaq. Olacaq A çıx B böl AB. A çıxılsın B. Nəyə görə? Burada elə bir fərz edin ki, bax belə fərz edin də A çıx B bu deməkdir. İkisindən nə var? İkisində də AB var, görürsünüz. AB-ləri çıxartdım. Bax bunlar. Yerdə qaldı ilə A çıx B. Bu şəkildə. Bundan da getdi, cavab oldu A çıx B. Yəni cavab B variantı. 15-ci sual. Perimetri 96 cm olan bərabər tərəfli üçbucağın 96 3-ə bölərəm, eğer 32. Bizdən orta xətti soruşur. Orta xətti yarısına bərabərdir. Cavab C variantı. 16. Bizim düsturumuz var. Əküp nəyə bərabərdir? Kök altında A, B, C-yə. Onda bizə əkübü verib 4 kök altında A, B bərabərdir. Yazıram A, B, C. Şuralar hər tərəfi kvadratda yüksətsəm 16 AB bərabərdir A, B, C. AB-lər getdi, C də bərabər oldu 16-ya. Bizə nə C-ni soruşurdu? Cavab 16. 17. Sinifdəki rus dilini və ingilis dilini, 18 nəfər rus dilini, 16 nəfər ingilis dilini, ümumi 30 şagird var, 6 nəfər hər iki dili öyrənir. Neçə şagird heç bir dili öyrənmir? Birinci uşaqlar 18-dən 6 çıxaram, eləyər 12. 16-dan 6 çıxaram, eləyər 10. 16 nəfər ingilis dilini bilir, 10 nəfər yalnız ingilis dilini bilir. 18 nəfər rus dilini bilir, 12 nəfər yalnız rus dilini bilir. Cəmi nə qədər uşaq var burada? 28. Baxın. Amma sinifdə 30 uşaq var. Deməli 30-dan 28-i çıxsam, deməli 2 nəfər heç bir dili öyrənmir. Cavab 2. 18. N-in neçə natural qiymətində ifadəsi naturaldır? 1 bölürəm N-ə. Olacaq 4 çıxılsın 6 böl N. 6-nın bölənləri 1, 2, 3, 6-da yerinə qoyuram. Çünki 4 çıxılsındır. 4 çıxılsın 6 böl 1 oldu mənfi 2. Axı bizə deyir ifadənin özü natural olsun. Deməli 1-i almadı. 4 çıx 6 böl 2. 4 çıx 3. 1. Deməli 2-ni alır. 3-ü də alacaq uşaqlar. 3-ü də aldı 2. 6-nı da aldı, cavab 3. Deməli 2, 3, 6, 3 qiyməti var. Neçə natural qiymətində? 3 natural qiymətində. 19-cu sual. Təs mütənazi. Təs mütənazi olan nə olur uşaqlar? Y bərabərdir K böl X-dir. Biz buradan K-nı tapsaq, hasillər bərabər olmalıdır. Onda X-dən Y cədvəlində, yəni X-dən Y-in hasili bərabər olacaqsa, 4A bərabərdir 12 vur 6 bərabərdir 9 vur B. Şərti ödənməlidir. Baxın. Bu 4. Onda 4A bərabərdir 72, 9B. Onda 72 4-ə böləndə A 18 imiş. Bu da 8 imiş. Bizdən cəmin soruşur. Cavab elədi 26. 20-ci sual. Cəmi 90 dərəcə olan alfa ilə betanın cəmi 90-dır. Fərqi isə 10-dur. Uşaqlar, mən həmişə demişəm, kiçik tapanda çıxıb bölün 2-yə. Bu oldu 40. Böyük tap desəydi, tənli sistemi daha diqqətlə də həll etmək olar. Amma kiçik deyən kimi çıx böl 2-yə cavab olacaq 40. 21-ci sual. 3x böl 2 plus 50 bərabərdir 7x böl 2 plus 40. Məxrəcdə 2 varsa hər tərəfi gəlin 2-yə vuraq.
2'yə vursaq 80. Olacaq 3x çıxılsın 7x bərabərdir 80 çıx 100. 4x bərabərdir 20, x də bərabərdir 5'ə. Deməli, cavabımız oldu 5. 22-ci sual. Bizə deyir ki, bu B'dir, bu A'dır. Uşaqlar, deyir ki, y bərabərdir mənfi 2x plus 6. Bugün burada x var, y yoxdur. Burada da x yoxdur, y var, B'dir. Aydın olmaq istədiyim. Elə bunun x-i A'dır, y yoxdur. İndi qiymətləri yerinə qoyacağım. Yazım 0 bərabərdir mənfi 2a plus 6, A da bərabərdir 3'ə. Sonra bu qiyməti yerinə qoyuram. Yazıram B bərabərdir mənfi 2 vur 0. B də bərabərdir 6'ya. Bizim də A ilə B'nin cəmini soruşur. Cavab dərədə 9. Yerinə qoydum qiymətləri. 23-cü sual. Deyir ki, uşaqlar, deyir uyğun perpendikulardır. Ya bunların müxtəlif adlı olur, cəmi 180'də. Bu birinci şərt. Ya da bərabər olacaq, eyni adda olacaq. Düzdürmü? Bu da ikinci şərt. İndi 2 alfa plus beta, birinci belə işarə hesablayaq, tənlə sistemi ilə. Alt-alta mən çıxada bilərəm, sizi çaşdırmaq istəmirəm. Mənfi 1'ə vuracam. Yazacam mənfi alfa çıx beta mənfi 180. 2 alfa plus beta bərabərdir 210. Onda olacaq alfa bərabərdir 30. Alfa 30'dursa, alfa 30'dursa, onda beta da olacaq 150 dərəcə. İndi ikincisində alfa beta bərabərdir. Yazıram 2 alfa plus beta bərabərdir 210. Əgər bərabərdirsə 3 alfa bərabərdir 210, alfa da bərabərdir 70. Onu da axı bərabərdir axı. Onda beta da bərabərdir 70. Alfanın ala biləcəyi mümkün qiymətlər. Alfanın ala biləcəyi mümkün qiymətlər 30 plus 70 bərabərdir 100 dərəcə. Keçirəm 24-cü suala. Samir 240 səhifəli kitabın 6'da 5'ini oxudu. 6'da 5'ini oxudursa, bundan bu 7, 40 dəfə 5, 200 səhifəsini oxuyub. Bəs neçə səhifə oxunmamış qaldı? 240'dan çıxaram 200'ü. Cavab 40 səhifə oxunmamış qaldı. 25-ci sual. Koordinatları cəmi. Birinci sual AB vektorunun koordinatları cəmi. AB vektoru bərabərdir. B'dən sondan əvvəli çıxacaq. Yəni, B'nin A 2, 5'dir. B 6, 2'dir. 6'dan 2 çıxacam 4. 2'dən 5 çıxacam mənfi 3. Deyir 4'ə vur. 4'ə vursam olacaq 16 mənfi 12. Mənə deyir ki, koordinatlar cəmi tap. 16 üstə gəlsin. Mənfi 12 cavab dərədir 4. Baxdığınız üçün təşəkkür edirəm. Çox sağ olun.